Ahid Qurbanov 2001-ci il yanvar ayının 27-sində Tovuz rayonunun Əyyublu kəndində anadan olub. 2007-2016-cı illərdə Əyyublu kənd, 2016-2018-ci illərdə 29 sayılı Gəncə şəhər tam orta məktəbində təhsil alıb. 2019-cu ildə müddətli həqiqi hərbi xidmətə çağırılıb. Vətən müharibəsinə qədər Azərbaycan silahlı qüvvələrinin sıralarında xidmət edib. Xocavəndin azadlığı uğrunda gedən döyüşlərdə qəhrəmanlıq göstərib. Oktyabr ayının 30-da Xocavənd döyüşləri zamanı şəhid olub. Axırıncı səfər mənə zəng vurdu. Ana, nə tərs, necəsiz? Özünüzdən müğayət olun. Dedim, ay bala, nə tez zəng eləyibsən? Səhər-səhər zəng vurmuşdu. Heç ay ana elə belə zəng vurmuşam. Həmən günü mənlə danışdı. Fiziyo. Dedim ki, bir sabah zəng eləyərsən, işdəydim, evdə olacam. Zəng vurmadı sabahsı. Səhərə yaxın uşaq vurulmuşdu. Bir iki gündən sonra da şəhət xəbəri gəldi. Mən balamdan çox fəxr edirəm, fəxr edirəm. Fəxr edirəm ki, mənim balam belə vətən uğrunda canından keçib. Mən qardaşıma çox bağlıydım, qardaşımı çox istəyirdim. Yenidə qardaşımla fəxr edirəm, vətən sağ olsun. Hələ orta məktəbdə oxuyan zaman bayrağımız ən yüksəkdə dalğalanmalıdır deyərək, məktəbin işıq dirəyinə üç rəngli bayrağı sancan Vahid, Azərbaycan bayrağını Qarabağda ucaldanların sırasında özünə yer aldı. Qarabağ savaşında böyük şücaət göstərərək qəhrəmanlıq səhifəsi yazdı. Komandirləri deyək, zəng edib saldat yoldaşları deyək, zəngində kimsə deyəmiş, ay Vahid, məni qutar xilas elə, ay Vahid, bəlkə sən qeyrətdirsən, məni qutarasın. Nə tərib bağırı-bağırı getirsə, deyə, səsi batmışdı, deyə. Deyirdi, özü bildi ki, deyir, oradan qayıtmayacaq. Gənə də getdi, deyirdi, ölsəm də gedib onu çıxadacaq, mən qoy şəhid olum, deyirdi. Deyir, vətən uğrunda öləcəm, deyir, onu qoymayacaq, orada can versin, çıxadacaq. Getdi, deyir, bir də çöndük ki, deyir, Vahid də yoxdur, deyir. Getdik, deyir, sonra qırağa baxdı ki, şəhid olub, deyir, Vahid. Tənha ana himayəsində böyüyən Vahid Azərbaycan torpaqlarının işğalda olmasına hamıdan çox üzülürdü. O, 1-ci Qarabağ döyüşlərində sağlamlığını itirən babasının yarım qalmış arzularını başa çatdıracağına söz verdi. Mən nəvəmlə fəxr edirəm. Nəvəm mənə deyirdi ki, deyirdi baba, siz getmədiyiniz torpaqları biz əyəqləyib gedib erməni düşmənini qırıb azad edəcəyik torpaqlarımızı. Çox şükür bugünkü günə ki, torpaqlarımız azaddır. Vahid Qurbanov doğulduğu Əyyublu kəndində torpağa tapşırılıb. Ölümündən sonra vətən uğrunda Füzulinin azad olunmasına görə, Xocavəndin azad olunmasına görə medalları ilə təltif edilib.